Salam əziz və hörmətli izləyicilərim. Bu günləri mən fərqli lobya salatı hazırlayıram. Əvvəlcə bizə lazımdır bir ədəd orta ölçülü kələm. Mən kələmi narın narın doğramışam uzun sox şəkildə. Bir çay qaşığı duz əlavə edirəm. 2 xörək qaşığı çay, şəkər tozu əlavə edirəm. Və əlimizdə sıxaraq, ovuruq kələm yumşalır və duzu öz canına, şəkəri çəkir, dadlandır. 5 ədəd kökü sirkəzdən keçirirəm. Çələmin üzərinə əlavə edirəm. 1 ədəd xiyar. Onu da nazik, uzunsov şəkildə doğrayırıq. Bir ədəd balqar bibər lazımdır. Fərq etməz qırmızısı, sarısı. Onu da bax bu qaydayla nazik uzun sox doğrayırıq. Sonra kələmlə xiyarı salatımıza əlavə edirik. Bizə gülət lazımdır. Soğan, kişniş, şürtdən istifadə edirəm. Onları da narın şəkildə doğrayırıq. Salatımızın üzərinə də əlavə edirik. Öncədən bir stəkan qurulub, yəni mən islağa qoyub axşamdan bişirmişəm. Bişmiş lobiyamızı əlavə edirik. Gedidim ki, bişirdiyim zaman mən duz əlavə etmişəm. Salatın üzərinə limon da sıxıb süfrəyə vermək olar. Bir hissəsinin isə üzərinə mən mayonez əlavə edirəm. İstəsəniz bitki yağı da əlavə edə bilərsiniz. Bu bizim salatlarımız. İnanın ki, dadı da çox gözəl. Əgər videonu bəyəndinizsə, kolla etməyi, paylaşmağı, kanalıma abunə olmağı, hazırladıqdan sonra sonra öz rəy və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Nuş olsun, gələn görüşlərimizə qədər.